Salam əziz və dəyərli izləyicilərim. Yenə mən faydalı məsləhətimlə gəlmişəm. Bugünkü videomu demək çox suallar, hədsiz dərəcədə suallar alıram. Həm direktdə, həm canlıda olanda ki, prişiklər, yəni sızanaqlar üçün, ələ xüsusda prixıdnu vozrast deyirləri, o keçid yaş devrində olanlar çox üzlərində sızanaqlar olur hədsiz dərəcədə. Yəni əslində içdən təmizlənilməsə o prişiklərin, sızanaqların getməsi qeyri-mümkündür. Yəni çox su içilməlidir, şirin, acılı bəzi şeylər var ki, onlardan imtina edilməlidir ki, üz sağalsın. Amma belə yerli də üstündən vurulan bu çox gözəl bir, keyfiyyətli bir təsir göstərir. İnanın ki, hamınız dua edəcəksiniz mənə. Çünki mən özüm də uşaqlarım, yəni o yaş devrində olanda istifadə etmişəm, özüm düzəltmişəm və öz xeyrini də görmüşəm. Bunu da mənə Rusiyada çox tanınmış, belə, mən yenə də deyirəm, öz fantaziyalarımı sizə demirəm. Tanınmış bir dermatolog, kosmetolog demişdi. Ondan sonra mən onu çox insanlara məsləhət bilirdim. Əvvəllər TikTok, YouTube səhifəsi zadı olmadığı üçün mən bunu belə canlı hamıya başa salırdım ki, belə düzəldim, belə eləyim və çoxlu da dualar edirdilər. İndi isə şükür olsun ki, elə bir zamanədir ki, hər şeyi danışmaq olur, paylaşmaq olur. Qısası bunu sizinlə paylaşıram. Çox gözəl bir şeydir. Demək, əslində Rusiyada yaşayanlar ala bilərlər Levomethizin spirti olur. Azərbaycanda yoxdur. Mən Rusiyada Levomethizin spirtindən istifadə edirdim. Təkcə elə Levomethizin spirti özü gözəl bir şeydir, sızan Sızanaqlar prişiklər üçün. Burada olmadığı üçün rezarsin və salisil spirti turşusu yazılıbdır. Yəni, bunda məcburam ki, bunda eləyim. Əgər gələn olsa Rusiyadan, tanışlarınızdan, qohumlarınızdan deyə bilərsiniz, Levomethizin spirtini gətirsin. Yox, gətirməsə, bununla da olar. Demək, bu isə Levomethizin tabletkasıdır. Rusiyanındır Levomethizin tabletkası. Çox gözəl bir şeydir prişiklərə, sızanaqlara. Bu isə eritromitsin. Bu da antibiotik kimi bir şeydir üz üçün. Yəni, demək, bunları əzirəm, bu eritromitsini əzmişəm, yox, bu levomethizindir, əzmişəm, 2 tablet yekə olduğu üçün, bu isə eritromitsindir, eritromitsindən isə 3 tablet eləmişəm, çünki eritromitsin balacadır, levomethizin isə böyük olduğu üçün 2 tablet bu şüşəyə eləmişəm. İndi mən bunları əlavə eləyirəm şüşəyə. Əzizlərim, düzəldərkən də ehtiyatda olun da bu dəqiqə mənim ucu ağzıma acı tam ağzıma vurmamışam, seramına acı tam gəlir. Əlinizi də o qədər çox yumalısınız, çünki levomethizində, eritromitsində çox acıdır. Baxın, qarışdırdım. Bunu bir gün saxlamalısınız ki, o özünə çəkə. Artıq dibində çöküntülər var, görürsünüz əzizlərim. Demək, vurarkən də əlinizi vurmayın. Toç üçün deyirləri, bütün üzünə eləməsin uşaqlar ya böyüklər. Libo insan bundan istifadə eləyə bilər. Amma bütün yenə də deyirəm, sürtməyin, çünki qurudur. Harada prişik, sızanaq var və onun üstünə qarışdırandan sonra qarışdırırsınız. Vuranda, hər dəfə vuranda qarışdırmalısınız. Batırırsınız, onun üstündə, belə-belə, haradakı sızanaqlar var, onun üstünə vurursunuz. Narahat olmayın. Gecəni, məsəl üçün, yata bilərsiniz. Və yaxud evdə də uşaqmı və yaxud kimdirsə vuran, böyük. Səhər-səhər vura bilər, axşama kimi saxlaya bilər, narahat olmayın. Çox gözəl bir, yenə də deyirəm, o qədər gözəl bir şeydir o sızanaqlar üçün. Hamınızdan xahiş eləyirəm ki, bunlardan istifadə eləyin. Ucuz və münasib bir şeydir. Amma təsirini çox gözəl göstərir. Sağ olun, gözəl bacılarım. Hər gün olduğu kimi 22:30-da sizi TikTok səhifəmin canlısında gözləyirəm.